Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. İrəvanın İmumi Yuridiksiya Məhkəməsi Azərbaycanlı hərbi əsirlər Akşim Bəbilov və Hüseyin Axundov barəsində həbs qərarı çıxarıb. Xəbər verir ki, bu barədə Ermənistan Baş Prokurorluğu məlumat yayıb. Məlumata görə, Akşim Bəbirov və Hüseyin Axundov cinayət məcəlləsinin bir sıra maddələri ilə cinayət məsuliyyətinə cəlb ediliblər. Erməni tərəfi hərbiçilərimizi bir qrup şəxs tərəfindən qabaqcadan razılaşdırılaraq dövlət sərhəddini qanunsuz keçməkdə, silah-sursat qaçaqmalçılığında və qanunsuz dövriyyəsində ittiham edilirlər.